Qadın xəyanətinin səbəbi fizioloji, kişininki isə psixolojidir. Bu iddia ilə məşhur rusiyalı professor Aleksey Sitnikov çıxış edib. NLP ustası psixoloq deyir ki, qadınlar təbiətdəki əsas orqanizm hesab olunur, onlar yeni həyat yaradır və buna görə təmin olunmadıqda həyatın, insanlığın davam etdirilməsi və çoxalması üçün fiziki bədənə əlavə partnyor tələb edir. Yəni, qadının xəyanət etməyinin səbəbi fizioloji, qeyri-ixtiyari və çətin idarə olunan təbii prosesdir. Lakin kişilərin xəyanəti özünü təsdiq prosesidir. Onlar xəyanətə ehtiyac olduğu üçün deyil, özündən əmin olmaq, daha çox qarşı cinsə sahib olmaqla egosunu qidalandırmaq üçün edir. Bir kişi üçün xəyanət özünü təsdiq etməkdir. Bu kişinin əsas funksiyası deyil, deyə professor Sitnikov israrla fikrini əsaslandırıb.